Məlumatda mən dedim ki, Yapon mütəxəssislərini gözləyirik. İndi onlar buradadır, müayinə aparırlar. Lap ilkin məlumat budur ki, gərginlik azalmayıb. Bugün hətta bir saat bundan qabaq yuxarıda olan evlərin divarları çat verib. Yəni hərəkət var. İkinci, Xəzər dənizində olan 2.7 bal gücündə Richter şkalası ilə əlaqədar 2.7 bal zəlzələ də bura təsir eləyib. Stabil bir vəziyyət yaransın, gərginlik götürülsün. Ondan sonra sözsüz ki, işə başlayacaq. Bu təpələrin hamısı gələcək. Ola bilər ki, evlər də gəlsin. Ona görə də bir balaca sakitliyi olan kimin evlərin köçürülməsinə başlayacaq. Köçürlənib, lazım olan yerdə yaşayırlar. Burada heç bir yaşayış yoxdur. Buradan arxada olan və bundan da hündür olan yerdə 10 minlərlə olan tikilinin ambarlarında olan suların 15 gündən bir dəyişməsi, yəni axıdılması. Hər həyətdə 5-10 tonluq çənlər var. Onların da təsiri böyükdür. Bu sürüşmənin müəyyən qədər dayanmasına səbəb olacaq. Amma bu ərazidə tikinti aparılması qadağandır.